Sovetin adamları əslində bayaqları doktor qidalamadan bir danışdı sakit. O vaxtlar yemək mütləq bilirdin ki, pervi ftaroy, mütləq birinci yemək, ikinci yemək olmalı. Biri sulu yemək olurdu, mütləq. Biri deməli quru yemək olurdu. Mütləq yanında kompotumuz olmalıydı. İndi nə yeyirik? Mütləq gecə yatanda sanatoriyalarda, lagerlərdə keflərindən vermirdilər ki, onu hamıya yatanda bir stəkan qatıq verirdilər, birdən də bulku verirdilər ki, yeyin. Onu belə vermirdilər, onu yatmaq üçün, rahatlıq üçün verirdilər. Amma indi nə yeyirik? İndi nə yeyirik? Broiler toyuqlar, adını çəkəndə belə ətim ürpənir. Broiler toyuqlar, broiler yumurtalar, nə biləyim, fast food yeməklər, ancaq qızartma. Həqiqətən də evdə, dünənləri 2-3 gündən qabaq evdə bizim gözəl aktrisamız Xuraman xanım. Gördüm şəklinizi. Hə, doktor, evdə deyirəm ki, nə olar, dolma pişirir. Baxıram ki, dolmanı necə pişiriblər, elə də qalıb orada. Bəli. Deyirəm, yemirlər, deyir, valla heç kim üzünə baxmır dolmanın, yiyən yoxdur. Bilirsən niyə görə yemirlər? Dolma xeyirdə axı, kələm var orada, nə bilim başqa. Niyə yemirlər? Deyir, bunlar şey istəyirlər, toyuq qızartması. Nə qədər adam toyuq qızartması yiyər? Nə qədər? Sonra deyir ki, xəstəyik. Sonra deyirik cinsi zəriflikdən əziyyət çəkirik, sonra deyirik qəbizlikdən əziyyət çəkirik, qan təzyiqimiz var, vallahi billahi. Əsəbiyik. Bizim o köhnə yeməklərimizi sup yeyin, yalancı sup yeyin. Amma keyfiyyətli yeyin də, yəni odur problem. Qida problemidir problem, başa düşürsünüz? Budur problem. Mən, doktor, üzr istəyirəm, Samir, bizim uşaqlığımızda yadımdadır ki, yatmazdan qabaq süd içirdik, yatırdıq. Yox, süd indi qadağandır. Yəni, süd haqqında Samir bəy də dedi, baxmayaraq ki, fast food yeməkləri artıb, indi ömür uzanır. Kəskin şəkildə ömür uzanır və uzanmağa doğru gedir. Təbii ki, orada insanlar artıq bilirlər. Sovet dövründə dedilər, 5 dəfə yeməlisən. Şəkər xəstəsi tez-tez yeməlidir. Əksinə, şəkər xəstəsi yedikcə şəkər qalxır. Niyə şəkər az qarına yoxlayırlar? Çünki yeməyəndə şəkər aşağı olur. Adam var, az qarına yoxlayırsan, şəkər olur, norma daxilində yeyən kimi 3 dəfə artır. Ona görə də xaricdə çox təəssüf olsun ki, bizdə hamı eləmir bunu. Mən, məsələn, mütləq biraz qarına yoxladıram, bir də yedizdirib yoxlayıram. Çünki yeyəndən sonra mədaltı vəzdə narahatçılıq varsa, kəskin qalxacaq, mənim məlumatım olmalıdır ki, bunun şəkəri hara qalxır, nə qədər qalxır. Ona görə də süd ümumiyyətlə insanın qidasında ziyandır, nədir qida? Uşaq körpə, dırnağı çıxdı, dişi, saçı çıxdı, kəsilməlidir. Çünki ana südü qiymətlidir. Qalan hallarda süddən yaranan qatıq, şor, pendir, nə, hamısı həyatdır, insanı yaşadandır. Süd kleydir, adam var 50 qram içən kim bağırsağı işləyir. Çünki mədə bağırsaq kleyliyir. Pencəyin, qara pencəyin üstü acı açırlar, bıçaqla təmizləyə bilmirsən o kleyi. O qədər dəhşətli bir şey. Məndə maşında tökülmüşdü. Təmizləyə bilmirsən? Belə təmizləyə bilmirsən. Çox dəhşətli şey. Ziyandır, süd içməyin, qatıqdır, süd məhsulları. Qəbul edin, qatıq, şor, pendir. Şor, qatıq, pendir, süzmə, bu şeyləri. Amma süd eləməyin də, süd ziyandır. Süd həqiqətən həzm olmur bağırsaqlarda. Qəbizli olan adamlar içə bilərlər. Az. Yox da, o prosesi başa çatdırmaq üçün, bağırsaq açmaq üçün.